إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدًا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم. أما بعد، hamınızı xoş gördük qardaşlar. Allah sizə bərəkət versin. Allah Taala hamımızı bu Ramazanı faydalı keçirən qullarından eləsin. Bu Ramazanda bağışlanan qullarından eləsin. Bugünkü məclisimizdə istəyirəm sizə sələfin, səhabələrin, tabiinlərin və onlardan sonra gələn salih insanların özlərini Allahın əmrlərinə və qadağalarına qarşı özlərini necə aparırdılarsa, o barədə danışaq və özlərini hesaba çəkmələrindən danışaq. Bəzi misallar qeyd eləyək, bəzi Quran və sünnədən ayə və hədis qeyd eləyək ki, Allahın izni ilə imanımızı artmağa səbəb olsun. Və birinci növbədə Allah Subhanahu və Taala'nın bir ayəsini sizə xatırlatmaq istəyirəm. Əl-Müminun surəsində möminləri vəsf edərkən Allah Subhanahu və Taala buyurur ki: وَالَّذِينَ يُؤْتُونَ مَا آتَوْا وَقُلُوبُهُمْ وَجِلَةٌ أَنَّهُمْ إِلَى رَبِّهِمْ رَاجِعُونَ. Allah Taala buyurur ki, o kəslər ki, verdiklərini verirlər, yəni üzərlərində olan, yəni etməli olduqları olan şeyləri, əməlləri eləyirlər və deyir, onların qəlbləri qorxu içində olur, titriyir ki, onlar Rəblərinə qayıdacaqlar. Yəni, onlar əməllərini edirlər, nə etməlilərsə eləyirlər, lakin qəlbləri yenə də qorxu içində olur ki, onlar Rəblərinə qayıdacaqlar. Və davamında da Allah Subhanahu wa Taala buyurur ki, Ulaikə yusari'unə fil xayrati və hum ləhə səbiqun. Deyir, onlar xeyir işlərdə yarışanlardır və onlar o işlərdə, yəni xeyirdə öndə gedənlərdir. Bu ayə barədə, hansı ki Allah Subhanahu wa Taala buyurur ki, onlar etdiklərini eləyirlər, lakin nədir? Qəlbləri qorxur. Bu ayə barədə Ayşə radiyallahu anha hədis var ki, o deyir ki, mən Allah Rasulundan sallallahu aleyhi və səlləm bu barədə soruşdum, bu ayə barədə soruşdum. Dedim ki, bu kəslər kim ki qəlbi qorxur ki Allaha dönəcək? Deyir, soruşdum ki, bunlar içki içən, zina eləyən, oğurluq eləyən kəslərdir. Allah Rasulü sallallahu aleyhi və səlləm dedi ki, yox, ey Sıddıqın qızı, yəni ey Əbu Bakrın qızı, lakin onlar kimlərdir? Oruç tutanlar, namaz qılanlar, sədəqə verənlər və qorxanlar ki, Allah birdən bunları onlardan qəbul eləməz. Və deyir ki, onlardır xeyirdə yarışanlar. Yəni, fikir verin. Ayşə radiyallahu anha zənn elədi ki, əgər bunlar qorxurlarsa ki, qəlbləri qorxu içindədir, titriyir ki, Rəblərinə dönəcəklər, bəlkə bunlar günah əhli olan müsəlmanlardır. Ancaq Peyğəmbər sallallahu aleyhi və səlləmdən soruşanda o ona nə dedi? Dedi, yox, onlar ən yaxşı əməlləri eləyənlərdir, lakin bununla bərabər onlar qorxurlar ki, birdən Allah Taala onlardan qəbul eləməz. Və biz də belə olmalıyıq, qardaşlar. İnsan, bizim onsuz da böyük bir əməlimiz yoxdur. Səhabələrin və salih insanların onlarla müqayisədə. Lakin kiçik bir şey eləyib sevinmək, özünü artıq cənnət əhlini hesab eləmək, cənnəti qazanmış kimi özünü aparmaq, bu ən böyük yanlışlıqdır və şeytanın ən böyük hilələrindəndir. Belə olan insan heç vaxt sabit qala bilmir. Müsəlmanın yolu odur ki, əməl etməli və qorxmalıdır. Əməl etməlisən və əməlin qəbul olunmamağından qorxmalısan. Necə ki, xəlifələrdən, dörd xəlifədən, Allah onlardan razı olsun, hərəsindən bir hekayə var, hərəsindən bir əsər var ki, indi görəcəksiniz ki, onlar neynirdilər. Əbu Bakr radiyallahu anhu öz dilini tuturdu və deyərdi ki, məni işə salan yalnız budur. Yəni, mənə belə deyə, problemlər gətirən yalnız budur. Öz dilini gətirərdi. Hansı ki, Əbu Bakr radiyallahu anhu bilirsiniz ki,
ümmətin ən peyğəmbərdən sonra ən imanlı insanı idi. Və çoxlu ağlayardı. Və öz dostlarına, öz rəiyyətinə də deyərdi ki, ağlayın. Yəni Allah qorxusundan ağlayın. Və deyir, əgər ağlamasanız, əgər ağlaya bilmirsinizsə, onda deyir, özünüzü ağladın. Yəni, əgər təbii özün ağlaya bilmirsənsə, heç olmasa çalış ki, ağlayasan. Və sonra da deyir ki, vallahi, mən deyir, təmənna eləyirəm, istəyərdim ki, bir ağac olum və məni yisinlər. Yəni, heyvanat və s. yisin olmasın. Yəni, ağac olmağı təmənna eləyərdi Allahdan qorxduğuna görə. Həmçinin Umar ibnül Xattab, radiyallahu anhu, ondan rəvayət olunur ki, Allahın əzabı barədə olan bir ayəni oxuduqda, Ət-Tur surəsindəki, İnnə ədəb rabbikə ləvaqə, həqiqətən şübhəsiz ki, Rəbbinin əzabı gələcəkdir, olacaqdır. Bu ayəni oxuyanda ağladı və onun ağlamağı o dərəcədə çoxaldı ki, hətta nə inədi? Xəstələndi. Və insanlar başladılar onu xəstə olduğuna görə ziyarət eləməyə. Deyir ki, elə bir ayə gəlib deyir, çatardı. Hər gün öz, yəni onlar çünki hər gün Qurandan bir hissə oxuyardılar. Deyir, hər gün oxuduqda belə bir ayə gəlib çıxardı və ağlayardı, o qədər ağlayardı ki, evdə xəstə olub düşərdi, cəmaat gələrdi onu xəstə kimi ziyarət eləməyə. Və deyir, üzündə 2 dənə qara xətt əmələ gəlmişdi ağlamaqda. Təsəvvür eləyin. Və İbn Abbas radiyallahu anhümə gəlib ona deyir ki, yəni bu halına görə, deyir ki, Allah sənin əlindən nə qədər torpaqlar, nə qədər ölkələr açıb, fəth eləyib. Və yəni ki, demək istəyir ki, Allah yanında sənin işlərin var da, savabların var. Sən, Allah sənin əlinlə gör nə qədər ölkələrə İslam gətirib, fəth eləyib. O da onlara nə deyir? Ona nə deyir? Deyir ki, mən deyir, arzulayıram ki, xilas olum deyir. Nə savab, nə də günahla. Yəni, savab da olmasın, günah da olmasın, təki xilas olum. Yəni, bu cür insan Umar ibnül Xattab öz savablarından belə qorxardı qəbul olunmamasından. Osman ibn Affan radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi və səlləmin ayrı vaxtlarda iki övladı ilə, iki qızı ilə evlənən sahabi. Gör nə deyir? Onlar rəvayət eləyirlər ki, qəbir görəndə, yəni qəbrə yaxınlaşıb orada duranda o dərəcədə ağlayardı ki, hətta saqqalı yamyaş olardı ağlamaqdan. Və deyərdi ki, əgər mən cənnətlə cəhənnəm arasında duraramsa, deyir, bilmirəm ki, mən hansından çağırılacam. Yəni, bilmir ki, qorxudan bilmir ki, cənnətə gedəcək, yoxsa cəhənnəmə. Və deyir, mən deyir, seçərdim ki, onu bilməmişdən öncə, yəni o vaxta qədər ki, mənə çağıracaqla biləcəm ki, cənnətliyəm ya cəhənnəmli, o an gəlməmişdən qabaq, deyir, mən nə olardım? Torpaq olardım. Və bilməzdim ki, hansına düşəcəm. Təsəvvür eləyim. Və sonda da dördüncü də Ali ibn Əbi Talib radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi ve selləmə əmsi oğlu, həm də kürəkəni o da çox ağlayardı. Allah qorxusundan çox ağlayardı və nəfsini çox hesaba çəkərdi. Və ən çox iki şeydən qorxardı. Ondan rəvayət olunur. Ən çox iki şeydən qorxardı. Birincisi, arzuların, xəyalların uzunluğu, çoxluğu. İkincisi də havaya tabi olmaq. Yəni, istəklərə havaya tabi olub, haqq yoldan uzaqlaşmaq. Və deyərdi ki, xəyallar, arzuların çoxluğu, ondan niyə görə qorxuram? Çünki onlar axirəti mənə unutdurar. Çünki insan çox xəyal eləyəndə, çox arzulayanda dünyada o onu axirəti unutdurur. Və havaya da tabi olmağa, öz istəyinə tabi olmağa da niyə görə ondan çəkinərdi, qorxardı? Çünki o da deyir, haqdan çəkindirir, haqdan azdırır. Və indi baxaq, bu sələflər, onlar bu qədər əməl eləməklə, bu qədər qorxu ilə başqa bir dənə də
mühüm bir şey var ki, daim onu eləyərdilər. Bu da nədir? Özlərini hesaba çəkərdilər. Daim sələflər özlərini hesaba çəkərdilər. İndi mövzumuzun da əsas hissəsi məhz özünü hesaba çəkməkdən gedəcək. Özünü hesaba çəkmək nə deməkdir? Necə özümü hesaba çəkim? Ola bilər ki, çox eşidirik ki, özünüzü hesaba çəkin. Amma necə eləmək lazımdır onu? Onun yolu nədir? Nə vaxt olunur? Bax, bu barədə qısa istəyirəm ki, sizinlə bölüşüm. Ondan əvvəl də gəlin bəzi tabiinlərin özünü hesaba çəkmə barədə sözlərlə tanış olaq. Həsən Əl-Basri, radiyallahu anhu, rahiməhullah, o deyərdi ki, sən elə bir mömin görməzsən ki, o özünü hesaba çəkməsin, nəfsini hesaba çəkməsin. Yəni, mömin nəfsini hesaba çəkəndir. Belə deyir ki, sən nə etmək istəyirsən? Yəni, öz nəfsi ilə danışır. Deyirsən, nə etmək istəyirsən? Sən nə yemək istəyirsən? Nə içmək istəyirsən? Yəni, mömin belə eləyər. Lakin facir, günahkar isə nə eləyər? Özünü hesaba çəkməz və necə varsa elə də yəni, yaşayar, heç nəyə fikir verməz. Başqa bir sözü var yenə də Həsən Əl-Basrinin. Deyir ki, qul o vaxtacan xeyr içində olar ki, onun içində, öz nəfsində bir moizəçi olsun. Yəni, özü özünə daim nə eləsin? Moizə versin, nəsihət eləsin. Və onun himməsi, onun istəyi, onun yəni, istədiyi şey, can atdığı şey də nədir? Mühasəbə, yəni özünü hesaba çəkmək olsun. Bu hal, bu iki halda nədir? Mömin daim xeyr içində qalar. Daim öz nəfsində bir moizəçi olsun və özünü hesaba çəksin. Və başqa bir tabiin, böyük tabiin, Meymun bin Mehran, rahimahullah da görün nə deyir? Deyir ki, لَا يَكُنُ الْعَبْدُ تَقِيًّا حَتَّى يَكُنَ لِنَفْسِهِ أَشَدَّ مُحَاسَبَةٍ مِنَ الشَّرِيكِ لِشَرِيكِ Deyir, bir qul təqvalı, müttəqi, yəni təqvalı olmaz o vaxta qədər ki, fikir verin, bir şərikin, yəni bir işdə, bir ticarətdə iki şərik var, məsələn. Bir yerdə işləyirlər, şərikdirlər. Deyir, bir şərikin o biri şəriki necə mühasibə eləyirsə, onu necə hesaba çəkirsə deyir, nəfsinə ondan da şiddətli olaraq mühasibə eləməsə, hesaba çəkməsə, o insan müttəqi olmaz, təqvalı olmaz. Yəni, fikir verin, əgər iki dənə ayrı insan bir yerdə işləyirsə, şərikdirlərsə, bir-birinin işlərini necə hesaba çəkirlər? Yəni, o əgər işləyirsə, o nəsə, yəni, əməliyyatlar keçirirsə, mütləq bu birisi də nədir? Ona yəni, məruzə eləyir, onun bütün hesablardan xəbəri olur. Çünki öz malıdır, itməsin. Birdən o çox götürər. Bu tabiin də nə deyir? Deyir ki, insan da gərək ondan da şiddətli öz nəfsini hesaba çəksin ki, onda bəlkə nə olar? Təqvalı olar. Və bundan sonra da, qardaşlar, İbn-i Əbi Muleykə, bu da tabiinlərdəndir. Bu dəfə bizə sahabələrdən hekayə eləyir. Deyir ki, mən Allah Rasulunun sallallahu aleyhi ve sellem 30 səhabəsini gördüm. 30 səhabəsindən qarşılaşdım. Deyir, onların hamısı özlərinə aid, yəni öz nəfslərində nifaqdan qorxardılar. Yəni, qorxardılar ki, birdən mən münafiq olaram. Yəni, bir günah eləyən kimi qorxardılar ki, bəlkə mən münafiqəm. Deyir ki, onlardan heç biri demirdi ki, mənim imanım Cəbrailin, Mikailin imanı kimi, yəni mələklərin imanı kimidir. Hamı özünü nə edirdi? Nəfsini müqəssir görürdü, imanını zəif görürdü və özünü günah əhli görürdü. Və ona görə də İbn Qeyyim Rahiməhullah buyurur ki, deyir, kim səhabələrin halına fikir verərsə, onları əməlin ən son həddində, yəni ən çox əməl işlədən və bununla da bərabər qorxunun da ən son həddində, yəni ən çox qorxan görərdi. Yəni, sahabələrə fikir verirsən, görəcəksən ki, hər əməli, bütün salih əməlləri eləyirlər, heç nə tərk eləmirlər, çoxlu əməl eləyirlər. Bununla da bərabər insanların ən çox qorxanı da odur ki, birdən qəbul olunmaz, günahlarıma görə qorxuram. Və görün nə deyir İbn Qeyyim?
Görün sonra da nə deyir? Sahabələrin halını deyəndən sonra deyir ki, ancaq deyir biz deyir 2 dənə taxsırın 2 dənə taxsırı cəm eləmişik. 2 dənə taxsırı özümüzdə cəm eləmişik. Bunlar nədir? Birincisi əməlin azlığı, yəni az əməl eləmək səhlənkarlıq. İkincisi də nə? Əminamançılıq, yəni qorxmamaq. Yəni sahabələr çox əməllə bərabər qorxardılar, ancaq bizim heç bir əməlimiz yoxdur. Amma nədir? Qorxmuruq, əksinə əminamançılıq içindəyik. Və ona görə də burada şeyx nəsihət eləyir qardaşlara və deyir ki, ey sevimli qardaşım, günlərini zay eləmə. Çünki sənin günlərin sənin malındır, malın əslidir, kapitalındır. Və deyir ki, sən əgər onu qoruyarsansa, onda ancaq o halda uğur qazana bilərsən və fayda qazana bilərsən. Yəni, əgər malının başını qorumasan, ticarətdə də belədir, sən heç bir fayda götürə bilməzsən və sənin günlərin də nədir? Sənin malının başıdır. Və sonra da deyir ki, bu gün hansı ki axirət əməllərini ala bilirsən, mövcuddur, çalış onları al. Çünki elə gün gələcək ki, onlar satılmayacaq. Yəni, insan artıq öldüyü də heç bir xeyir əməl eləyə bilməyəcək ki, özünü, cənnətini belə deyə qazansın, alsın. İndi də keçək, bayaq dediyim kimi, özünü hesaba çəkməyin yollarına və ondan da əvvəl özünü hesaba çəkməyin növlərinə fikir verin. Bunlar mühümdür, qardaşlar. Çünki bu artıq məsələnin əməli tərəfidir ki, mən özümü necə hesaba çəkməliyəm ki, fayda versin. Demək, özü nəfsi hesaba çəkmək iki növdür. Birincisi, əməli etməmişdən əvvəl, ikincisi də əməli edəndən sonra. Birinci növ, hər bir əməli etməmişdən qabaq insan durmalıdır, fikirləşməlidir. Yəni, bir əməli etmək istəyirəm, dayanıb fikirləşməliyəm, tələsərək onu eləməməliyəm. Qoy bir mənə aydın olsun ki, mən bu eləmək istədiyim əməl xeyirdir yoxsa şərdir, savabdır yoxsa günahdır. Mən bunu Allah üçün eləyirəm, yoxsa özümü kiməsə göstərmək üçün eləyirəm. Ona görə də Həsən Əl-Basr Rəhimə Allah deyib ki, Allah o qula rəhm eləsin ki, o istəyi vaxtı, yəni əməl eləmək istədiyində dayanar və deyir, əgər Allah üçün olarsa, onu yerinə yetirər. Yox, deyir, Allahdan başqası üçün olarsa, dayanar, eləməz. Bu oldu birinci növ. Özünü hesaba çəkmək. Yəni, hər bir əməldən qabaq fikirləş ki, sən bunu nə üçün eləyirsən, bu əməl özü nədir, bu sənə fayda verəcək, yoxsa ziyan. İkinci növdə nədir? Əməli etdiyidən sonra özünü hesaba çəkəsən. Bu da necə olur? Bu da üç növdür, üç cür olur. Birincisi odur ki, sən yaxşı bir əməl eləyirsənsə, itaət eləyirsənsə, hər bir itaətdən sonra özünü imtihana çək, özünü hesaba çək. Bax, gör, Allahın haqqında taqsir eləmişsənmi, bəlkə səhlənkarlıq eləmişsən, namaz qılmışsan, namazı necə qılmışsan, hansı səviyyədə qılmışsan, səhlənkarlıq eləmişsənmi, yoxsa Allahın haqqını tam vermişsənmi bu namazda? Bunu fikirləşmək lazımdır. Həmçinin ikinci növü nədir? Bəzi əməllər var ki, qardaşlar, onu tərk eləmək, onu etməkdən daha xeyirlidir. Sən əməli edəndən sonra da bu barədə də fikirləşməlisən. Yəni, bu əməli mən etdim. Məsələn, hər hansı bir mübah əməli. Bunu tərk eləməyim, sən demə, nədir? Bunu etməyimdən daha xeyirlidir, daha yaxşı idi. Üçüncü növdə nədir? Yəni, əməldən sonra özünü hesaba çəkməyin. Üçüncü növü də odur ki, mübah bir şeydə, Allahın sənə halal etdiyi bir şeydə özünü hesaba çəkəsən. Sən bunu Allah üçün, axirət üçün eləyirsən, bundan savabı qazanasan, yoxsa ki, bunu dünya üçün eləyirsən. Dünya mənfəəti əldə eləmək üçün eləyirsən. Çünki adi bir şeylər var ki, hətta yemək, içmək, yatmaq və s. Məsələn, hansısa bir qohum, əqrəbə ilə danışmaq. Bunlar hamısı nədir?
həm ibadət ola bilər, savab qazana bilərsən, həm də adət ola bilər, heç nə qazanmaya bilərsən. Sən bunlardan sonra özünü hesaba çək ki, mən məsələn yolda filan qohumu gördüm. Mən niyyətimi düzəltdimmi ki, qoy mən buna salam verim, danışım, hal-əhval tutum, qoy bu Allah üçün olsun, qohumluq əlaqələrini bərkitmək olsun, məsələn. Yoxsa ki, məsələn, nəsə gözlədiyim var, ondan yaxşılıq eləyəcək mənə, ona görə getdim, salam verdim. Bu şeylərə görə insan özünü hesaba çəkməlidir və sonda da səbəblər zikr eləyir şeyx ki, bu səbəblərdən yapışsaz, bunları eləsəz, özünüzü hesaba çəkə biləcəksiniz. Birincisi odur ki, elm, bilmək. Sən bilsən ki, sən özünü hesaba çəksən, bu gün özünü hesaba çəksən, sabah buna görə rahat olacaqsan, lakin gecikdirsən, sabah bir gün nə qədər uzağa saxlasan, onda sənə daha çətin olacaq. Bu halda nədir? Özünü hesaba çəkməyə başlayacaqsan. İkincisi odur ki, biləsən ki, bunun qazancı nədir? Yəni, özünü hesaba çəkməyin qazancı nədir? Və xatırladasan ki, bu sənə cənnəti qazanmağı, Firdos cənnətini qazanmağa kömək eləyə bilər. Onda bunu eləyəcəksən. Aydındır. Üçüncüsü nədir? Salih insanlarla, özünü hesaba çəkən insanlarla oturub durmaq. Sən əgər bir insanda görsən ki, bu insan, məsələn, bir yerdə siz, məsələn, yatmadan öncə özünü hesaba çəkir, yaxşılıqlarını yada salır, pisliklərini yada salır. Əgər bunu görsən, sən də həvəslənəcəksən, sən də onun kimi olmaq istəyəcəksən. Ondan əlavə qəbirləri ziyarət eləmək. Peyğəmbər sallallahu əleyhi və səlləm bizə ölümün xatırlatmaq üçün qəbirləri ziyarət eləməyə icazə verib. Qəbirləri ziyarət etsən, ölümü yada salsan, özünü hesaba çəkməyə çalışacaqsan. Ondan əlavə elm məclislərinə hərisli göstərmək, elm məclislərində iştirak eləmək, elmli insanlardan elm götürmək, möcüzələrə dinləmək ki, insan unutqandır. Ola bilər ki, elm məclisində danışan, sənə fayda verən insan bəlkə də bildiyin şeyləri danışacaq ancaq. Lakin növbəti dəfə xatırlamaqla ola bilər ki, sənin qəlbinə düşsün və sən bu əməli etməyə başlayasan. Ondan əlavə də başqa itaətlər var ki, gecələr, gecə namazı qılmaq, həmçinin Quran oxumaq, həmçinin əyləncə yerlərindən, çayxanalardan və s. dedikodudan, deyib gülmək yerlərindən uzaq durmaq, Allahı zikr etmək, ona dua eləmək, bütün bu amillər nədir? Sənə öz nəfsini hesaba çəkməyə kömək eləyən amillərdir və sonda da bir amili də qeyd eləmək istəyirəm, bu da mühümdir. Bu da öz nəfsindən pis zənn eləmək. Biz bilirik ki, şəriət bizə başqaları barədə, müsəlman qardaşların barədə yaxşı zənn eləməyi əmr eləyib. Həmçinin Allah Taala barədə yaxşı zənn eləməyi əmr eləyib. Lakin ayələrə, hədislərə baxanda və sələflərin halına baxanda başa düşürsən ki, özün barədə ən yaxşı odur ki, pis zənn eləyəsən. Çünki yaxşı zənn eləsən, sən günahları görməyəcəksən, naqisliyiləri, taxsırları görməyəcəksən. Elə biləcəksən ki, elə ən yaxşı namaz qılansan, sən ən yaxşı oruç tutansan sən. Lakin, əgər bunu eləsən, yəni öz barəndə pis zənnə olsan ki, ən günahkar qul mənəm, ən Yəni, taxsırkar qul mənəm, onda nədir? Özünü hesaba çəkməyə çalışacaqsan. Və özünü hesaba çəkənlər bayaq qeyd elədik onların sözlərini və bir sələflərdən bir kişi olur, Təubə İbn-i Simmə adlı bir kişi olur. Deyir, bu özünü hesaba çəkənlərdən idi. Və deyir ki, o bir gün yenə də özünü hesaba çəkir, Oturur, hesablayır və görür ki, 60 yaşı var. Yəni, yaşını yada salır, görür ki, 60 yaşı var və başlayır günlərini hesablamağa. Bu 60 gündə mən 60 ildə mən neçə gün yaşamışam? Və görür ki, 21.500 gün yaşayıb. 21.500 oturur, hesablayır və sonra da birdən-birə qışqırır, deyir ki, Vay mənim halıma, mən deyir, Rəbbimin hüzuruna 21.500 günahla gedəcəm.
Deyir, bəs əgər mənim deyir, hər gün etdiyim günahlarım minlərləndirsə, onda necə? Təsəvvürlən, görün, nəyi fikirləşir. Həqiqətən də, yəni 60 il, 21.500 insan gündə bir günah eləsə, artıq 21.500 günahdır bu. Amma ki, bir günahdan insan kifayətlənmir, axı insan görür nə qədər günahı olur. Və bunu fikirləşərək nə edir? Özündən gedir və insanlar görürlər ki, artıq ölüdür. Yəni, bunun dəhşətindən təsəvvür edin ki, dünyasını dəyişir. Və özünü necə hesaba çəkməlisən? Bunu İbn Qeyyim rəhməhullah bu barədə danışır. Qısa olaraq deyir ki, birincisi, başlamalsan fərzlərdən, fərz ibadətlərindən özünü hesaba çəkməlisən. Və görsən ki, nəsə naqisliyi var, mütləq onu neynəməlsən, tamamlamalsan, tədarükünü görməlsən. İkinci, demək, birinci nə oldu? Birinci fərzlərdir. Fərzlərə fikir versən. Yəni, axşam, məsələn, yatmamışdan qabaq oturub, oturmuşsan, fikirləşirsən ki, bugün mən, məsələn, 5 dənə namaz fərz idi, oruc fərz idi və s. Oturub fikirləşirsən ki, mən bundan necə yerinə yetirdim. Əgər gördünsə ki, nəsə naqisliyi var, bilirsən axı, səndən yaxşı onu kim bilir? Səndən yaxşı Rəbbin bilir, sonra sən bilirsən ibadətləri necə yerinə yetirmişsən. Sonra nə edirsən? Əgər gördün nəsə naqisliyi var, hə, gün hələ qurtarmayıb da nəsə eləyə bilərəm. Bir ayə belə oxusam, yenə də əcirlərimi artırmış oluram. Aydındır. İkinci şey nədir? Günahlara baxırsan, qadağalara. Fikirləşirsən ki, görürsən mən Allahın qadağan elədiyi şeylərdən nəsə işlətməmişəm gün ərzində. Əgər işlətmişsən, sən nə edirsən? Tez Allaha istiğfar edirsən, tövbə edirsən və tez yaxşı əməllər görürsən ki, neynəsin? Yaxşı əməllər pis əməlləri silsin. Bu ikinci. Üçüncü, qəflətdən özünü yoxlayırsan, özünü hesaba çəkirsən. Yəni, qəflət içində olmaqdan, Allahı unutmaqdan. Və görsən ki, mən bugün, məsələn, dünyayla məşğul oldum, saatlar ərzində heç zikir yadıma düşmədi, ibadət yadıma düşmədi, Allah yadıma düşmədi. O halda nədir? Tez Allaha tərəf dönürsən, Allaha zikr edirsən, ibadət edirsən. Və dördüncü də nədir? Öz bədən üzvlərinin hərəkətləri barədə özünü hesaba çəkirsən. Dilin danışması barədə, ayaqların getməyi barədə, əlin uzanması barədə, gözün görməsi barədə, qulağın eşitməsi barədə və s. Bunlarda özünü hesaba çəkirsən ki, mən bunlarla nə edim? Mən bunlardan nə istədim? Bugün bunlar nə qazandılar? Kim üçün qazandılar? Allah üçün yoxsa başqası üçün? Və ən sonda olaraq, yəni bunu yadda saxlayın da, dörd şey. Birinci, fərzləri barədə hesaba çəkirsən nəfsivi. İkinci, Allahın qadağan etdikləri barədə, yəni günahlar barədə. Üçüncü nədir? Qəflət barədə. Və dördüncü də sənin əzalarının etdiyi hərəkətlər barədə. Və son olaraq da nəfsi hesaba çəkməyin faydalarını qısa olaraq zikr eləyək. Onlardan birincisi odur ki, insan özünü hesaba çəkəndə öz eyblərini görür. Öz eyblərini görmək Allahın sənə verdiyi böyük rəhmətdir, böyük neymətdir. Əgər sən öz günahları və öz eyblərini görə bilirsənsə və əgər nəfsivi hesaba çəksən, görəcəksən ki, sənin eyblərin var. Bu birinci fayda. İkinci fayda nədir? Sən peşman olacaqsan və tövbəyə tələsəcəksən. Nəfsivi hesaba çəkmək səni tövbəyə gətirəcək, mütləq tövbə eləyəcəksən. Üçüncü fayda odur ki, Allahın haqlarını biləcəksən. Biləcəksən ki, filan məsələdə, özünü hesaba çəkəndə, filan ibadətdə Allahın haqqı nə idi? Bilmirsənsə, öyrənəcəksən. Dördüncüsü odur ki, öz nəfsini sındıracaqsan, Allah qarşısında onu zəlil eləyəcəksən. Beşinci fayda odur ki, Allahın səxavətliliyini, Allahın nə qədər neymət verən olduğunu, necə rəhimli olduğunu biləcəksən. Necə bağışlayan olduğunu biləcəksən. Sən bu qədər günahlarla, bu qədər taqsırlarla yaşayırsan, lakin Allah Taala sənə daimi olaraq nemətləri başından axıdır və səni buna görə cəzalandırmır. Və sən istiğfar eləyəndə, tövbə eləyəndə Allah səni bağışlayır. Ondan sonra faydalardan da biri odur ki, sən itayətlərin çoxalacaq. İtayətlərdə çalışacaqsan ki, daha çox itayət eləyəsən, daha çox ibadət eləyəsən, yaxşı əməl eləyəsən və günahların da azalacaq. Çünki istər-istəməz fikirləşəcəksən ki, gün ərzində mən axşam özümü hesaba çəkəndə
Qoy biraz çox yaxşı əməl eləyim ki, qoy axşam tərəzə ağır gəlsin özümdə. Aydındır. Və ondan əlavə də sonuncu faydası da odur ki, şeyxin burada zikr elədiyi nəfsi hesaba çəkməyin sonuncu faydası da odur ki, insan hüquqları başlayır öz əhlinə tanımağa. Yəni, insanlarla davranışda da dəyişir. Çünki insanlara qarşı da günah eləyə bilərsən. Onlardan da savab qazana bilərsən axı. Ona görə də insanın əxlaqı gözəlləşir. İnsanların başqa insanlarla rəftarı, müamiləsi dəyişir, gözəlləşir. Və bunlar hamısı nədir? Özünü hesaba çəkməyin faydalarındandır. Allah Taaladan istirəm, Allah Taala bizi hər gün özünü hesaba çəkən qullarından eləsin. Buna bizi müvəffəq eləsin. Danışmaq bəlkə də bunu asandır, ancaq əməl eləmək çətindir. Çalışmaq lazımdır ki, daim bunu qoruyaq, bunu əməl eləyək. Və Allahdan istirəm, Allah Taala bizi bağışlasın, bizə rəhm eləsin, bizim yaxınlarımıza, xalqımıza hidayət eləsin, bizə bərəkət versin və qardaşları və onların ailələrini, mallarını qorusun fitnədən, fəsaddan, fitnə əhlindən, şərdən. Vallahu ələm və sallallahu və səlləmə alə nəbiyyinə Muhammədin.